Salamu aleyküm. Kəlbəcərin Abdullah Uşağı kəndi. Bir nəfər Abdullah Uşağı kəndindən bizə görüntü verir. Aqsaqqallarımız var, böyüklərimiz var. Yurtdan nəsə görmək istəyirlər. Xəritədə bu yer gəldi çıxdı. Bura Abdullah Uşağı yurdudur. Dağın ətəyində. Mən sizə Wikipediyadan bu kəndə aid olan yazıyı göstərim. Abdullah Uşağı Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Abdullah Uşağı kənd inzibati ərazi dairəsində kənddir. 93-cü ildə Ermənistan Respublikası silahlı qüvvələri tərəfindən işğal edildi. Yaylaqlar, Hacallar yurdu, Naibli yurdu, Çubuq getməz yurdu, Çuxur yurdu, Əvəlihli yurdu, Eşkəy uçan yurdu, Ortaburun yurdu, Qaraqaya yurdu, İsmayılların yurdu, Kəlaflıq yurdu, Məhəmməd ölən yurdu. Bulaqları, Sarı bulaq, Qara bulaq, Soyuq bulaq, Daş bulaq, Çala bulaq, İskəndərin bulağı, Qorxulu bulaq, Feyruzun bulağı, Əvəlihli bulaq, Çınqıllı bulaq, Ay gilası bulağı, Şor bulaq, Baldırqanlı bulaq, Kora bulaq, Güllünün bulağı, Pöhrəli turş su, Ağqaya bulağı, turş su, Kamalın turş suyu, Oray suyu, Gendərə bulaq, Göy bulaq, Müseyibin bulağı, Şirinin bulağı, Qara Qayanın bulağı. Bax, bütün danışdıqlarımız bu balaca kəndin nəzarət elədiyi, idarə elədiyi Abdullah Uşağı nəslinə məxsus olan ərazilər. Biraz da oxuyaq. Məşhur yerlər. Kəlafalıq, Zirzəmi, Qızılqaya, Bozqaya, Xəmdüney, Sorun Dərəsi, Çala Çuxur, Göllər, Şərabanı Talas və ya qalanını da siz oxuyarsınız. Baxın, burada nə qədər ev ola bilər? 30 molar evin sakinləri. Kəlbəcərin bu möhtəşəm yerində yaşayıblar. Bu möhtəşəm yerlərdə evlat böyüdüblər. Və bugün onlar buradan çox uzaqdadılar, yaşlanıblar. Və yurdumuzdan heç olmasa, bir görüntüsü olsaydı ne güzel olardı diye bir niyet ediflər. Ben bir şey deyim valla. Dünyanın sahibi de Allah'tır. Varisi de Allah'tır. Biz bu dünyada qonağıyıq. Bu boyda yerlerin sahibi kimi görüşə bilərik. Bu boyda yerlərdə adımızı yaza bilərik. Amma ki, dünyanın da, dağların da, cənnətin də sahibi Allahdır. 30 ildir bu yerdə bir insan yaşamır. İtirən yalnız insandır. Bu gözəlliklərdən məhrum qalan yalnız insandır. Qalan hər şey öz həyatını davam edir. Yaradanına, sahibinə şükür edir. İnşallah olanlarımıza şükür edənlərdən olaq. Nemətlərimizə şükür edənlərdən olaq. Allahı sevib və Allahın sevdiklərindən olaq.